Allah subhanahu ve taala bizleri bu güzel günlerinde, bereketli günlerinde mağfiret rahmetine, mağfiret nimetine nail olup cehennem odundan hilas olmuşlar sırasına yazsın inşallah. Allah subhanahu ve taala kitab-ı keriminde buyurur: İnna enzelnahu fi leyletil kadr. Biz onu Qadir gecəsində nazil elədik. Və mə ədrakə mə leylətul qadr. Sən nə bilirsən ki, Qadir gecəsi nədir? Leylətul qadr xayrun min əlfi şəhər. Qadir gecəsi min aydan daha faydalıdır, daha xeyirlidir. Tənəzzəlul mələikətü və ruhu fiyhə bizni Rabbihim min kulli əmr. O gecədə öz Rəbbinin icazəsi ilə mələklər və ruh yerə hər məsələ üçün nazil olarlar, gələrlər. Sələmun hiyə həttə mətləin fəcr. O, fəcr vaxtına qədər o gecə salamatçılıq gecəsidir, salam gecəsidir. Və Rəsul Əkrəm aleyhissalatu vəssələm İmam Buxarinin rəvayətində buyurur ki, kim iman və ihtisapla, ihtisap sözünü inşallah izah edəcəm. Kim iman və ihtisapla Ramazan orucunu tutarsa, keçmiş günahları əff olunur. Kim də Qədir gecəsini iman və ihtisapla oyaq keçirərsə, keçmiş günahları əff olunur. Bəli, əzizlər, artıq Allah'ın bu ümmətə vermiş olduğu əvəzsiz nimət. Allah bu ümmətə çox nimətlər verib, bu ümməti digər ümmətlərdən xüsusi imtiyazlarla fərqləndirib və bu xüsusi fərqlənmələrin, xüsusi imtiyazların ən üstə olanlarından biri, bəlkə də elə birincisi haqqında söhbət eləməyə çalışacağımız, bildiklerimizden sizinle bölüşmeye çalışacağımız Qadir gecesidir. Azizler, Qadir gecesi hakkında nazil olmuş sure, bu gecenin Qadir ve kıymetinin en birinci delilidir. Kur'an-ı Kerim'de Allah subhanahu ve teala bir şeyi hatırladırsa, Kur'an-ı Kerim'de Allah subhanahu ve ta'ala bir şeye yer ayırıpsa, fərqi yoxdur, o nədir? Demek həmin şeyin əlahiddə bir əhəmiyyəti var. Həmin şeyin əlahiddə bir qiyməti var. Çünkü Allah subhanahu ve ta'ala haşa lillah əbəs deyilən, lazımsız deyilən şeyi öz kəlamında xatırlatmaz. Allah əbəsdən uzaqdır. Demek Kur'an'da Allah bir şeyi hatırladıysa, o önemli bir şeydir. Hələ-hələ Kur'an'da her hansı bir şey hakkında xüsusi surə nazil edibsə, bunun əhəmiyyəti Allah'ın bildiği qədərincə artar, çoxalar. Ve Qadir gecəsi de hakkında surə nazil olmuş bu cür əhəmiyyətli bir şeydir. Ve icaz alimleri, belagat derler buna bazı yerde, icaz alimleri Kur'an'ın mucizeli kitap olması, Kur'an'ın mucize şeklinde nazil olması, bu mevzunu öğrenen alimler böyle bir meseleye dikkat çekirizler. Eğer Allah subhanahu ve taala bir şeyden sonra ve me edrake dediyse, ne bilirsen dediyse, bu iki şeye şamil olur. Yani bu iki məna daşıyır. İkisi bir-birini tamamlayan məna daşıyır. Bir, həmin şey Ərəb cəmiyyəti üçün və insanlıq üçün yenidir. Ona qədər o haqda bir məlumat yox idi. İki, həmin şeyin qədir qiyməti, əhəmiyyəti çox böyükdür. Baxın əzizlər, Allah subhanahu wa ta'ala misal üçün
bir ayeden hatırladık diğer bir surede buyuruyor kitabında El-Gari'ah ve mâ edrâke mel-Gari'ah. Gari'ah. Sonra hitap edin. Sen ne bilirsen ki Gari'ah nedir? Gari'ah sözü alimlerin de şahitliğinden Kur'an'a kadar Arap'ın bilmediği bir şey. El-Hakka ve mâ edrâke mel-Hakka. Hakka. Kıyamet gününün adlarındandır. Sen ne bilirsen ki Hakka nedir? Arap cemiyeti bu aya nazil olana kadar Hakka sözünü bilmirdi. Bir şeyin Kur'an'da ve mâ edrâke'den çekilmesi ümumi olarak, qəti olarak hamısına değil azizler ama ekseren hususi hallarda istisna var. Ekseren o şeyin ilk ve ehemmiyyətli bir şey olmasının dəlilidir. Onlardan biri de Qədr gecəsidir. İnna enzelnahu fi leylatil kadr. Ve ma edrake ma leylatil kadr. Biz onu Qədr gecəsində nazil elədik. Sen ne bilirsen ki Qədr gecəsi nədir? Bəli, Ərəblər gecəni bilirdilər. Leyl var idi. Qədir sözü de var idi. Qədir qiymət, əhəmiyyət. Ama Qədir gecəsi, o gecənin özü haqqında nə Ərəb cəmiyyətində, nə kimsədə bir məlumat yox idi. Ona görə də Allah Subhanahu ve Taala buyurur, biz onu Qədir gecəsində nazil elədik. Sən nə bilirsən ki, Qədir gecəsi nədir? Qədir gecəsi o elə bir gecədir ki, min aydan xeyirlidir. Dediğimiz ki, məzlər, Qədir gecəsinin mənası, sözün mənası əhəmiyyətli, qiymətli, dəyər gecəsi, əhəmiyyət gecəsi deməkdir. Və Allah Subhanahu ve Taala 355 gecenin ay gecesi. Hicri qəməri tarixinde 355 gece olar bir ildə. 355 gecenin arasından xüsusi olarak seçtiği bir gecedir Qədir gecesi. O gecədə Allah Subhanahu ve Taala ümmetin ve insanlığın son hidayet rehberi Kur'an'ı nazil edilmiştir. Kur'an'ın nazil olması içinde taşıdığı ehemmiyetlerden yani mücerret olarak sırf Kur'an'ın özünün nazil olması bunun özü ehemmiyet olarak, kıymet olarak, qədir olarak kifayetlidir. Ama Kur'an'ın taşıdığı o hikmetler, Kur'an'ın taşıdığı o rahmet, Kur'an'ın taşıdığı o tövbe imkanı, Kur'an'ın taşıdığı neler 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 bu gecenin kıymetini, qədrini artırdıqca artırır. İkinci bir belə gecə yoxdur, mümkün de değil olsun. Niye? Çünkü İslam'ın gelmiş, getirmiş olduğu nimetlerin hamısını esası bu gecə ilə başladı. Bu gecədə qoyuldu. Ve Abdullah İbni Abbas, Allah ondan razı olsun, rivayet edir ki, Allah Subhanahu ve Taala Qədir gecəsində Kur'an-ı Kerim'i Lövh-ü Mehfuz'dan Beytul İzzet'e, dünya semasındaki bir məqamdır, Beytul İzzet'e nazil elədi. Burada söhbət həmin nazil olmadan gelir. Niye? Çünkü Kur'an özü 23 il ərzində, münəccəm olarak ayə-ayə, 5 ayə, 10 ayə, 1 ayə olarak nazil oldu. Abdullah İbn Abbas, Kur'an'ı biz Qədir gecəsində nazil elədik deyən zaman Allah Subhanahu ve Taala Levh-i Mehfuz'dan Beytul İzziyə nüzulunu bildirir deyir. Bəli əzizlər, Kur'an Levh-i Mehfuz'dan Beytul İzziyə nazil olanlar həmin o Ramazan ayına düşdü. Allah Subhanahu ve Taala İlin ayları arasından Ramazanı seçdi. Ramazanın fəziləti haqqında əvvəlki söhbətlərimizdə az da olsa məlumat vermişik. Ramazanın da bu mübarək ayında gecələri arasından Qədir gecəsini seçdi. Və bu Qədir gecəsi üçündə ümmətlər və kitablar və şəriətlər arasından seçilmiş olan, xatəm olan, sonuncu olan İslam dinli Qur'an-ı Kerimi seçərək nazil elədi. Xüsusi imtiyazlarla, imtiyazlar silsiləsindən gəldi Quran əzizlər. Və
O gecenin değeri min aydan hayırlıdır dedi Allah Subhanahu Teala. Min ay 83 yıl 4 ay eləyəcəklər. Min ay hesaplayanda 83 yıl 4 ay eləyər Hicri qəmeri tarixində. 83 yıl 4 ay bir gecə ondan daha xeyirlidir. Amma o 83 yıl 4 ay olacaq ki, orada Qədir gecəsi olmayacaq. Qədir gecəsini çıxart. Qədir gecəsi olmayan 83 yıl 4 ay bir dənə Qədir gecəsinin dəyərində deyil. Qədir gecəsi ondan dəyərlidir. Allah bu ümmətə belə bir gecə veribdir. Rəvayət olunur əzizlər yenə səhih sənədlə ki, Rəsulullah aleyhissalatü vesselamın huzurunda köhnə ümmətlərdən danışdılar. Köhnə ümmətlərin əməlindən danışdılar və birinin min ay Allah yolunda cihat etməsindən danışdılar. Belə olanda Rəsulullah sallallahu aleyhi ve sellem öz ümmətinə baxdı, öz ümmətinə təqdir olunmuş ömrə baxdı, gəncin oldu. Gəncin oldu. Ki, ya Rəbbi, mənim ümmətimin ömrünü az elədin. Ömür az olduğu zaman da əməl də az olacaq. Mənim ümmətim min ayın cihadı hara? Min ay çalışmaq, yaşamaq hələ hər insana nəsib olmur. Yenə başqa bir hədis-i şərifdə buyurur ki, "Quddirə əməru ümməti mə beynə 60 və 70." Mənim ümmətimin ömrü 60 ilə 70 il arasında təqdir olundu. Və onda həmin bu ayə nazil oldu ki, biz onu, ya Məhəmməd əleyhissalatü vəssələm, biz onu, yəni Qur'anı, sənin ümmətin əməl düsturunu, biz onu Qədir gecəsində nazil elədik. Xəbərin var mı? Hardan olacaq? Xəbərin olsun ki, o Qur'anı nazil elədiyimiz o gecə, əvvəlki ümmətlərin o uzun ömürlü, Nuh aleyhissalam 1000 il yaşamadı mı Qur'anın təsdiqinlə? 950 il dəvət elədi. Bunun yanında, o bir gecənin yanında ona çata biləcək bir əhəmiyyət daşımır. Sənin ümmətin üçün verdiyimiz bir tək gecə o ümmətlərin bəzisinin ömründən belə xeyirlidir. Və Rəsul-i Əkrəmə bu min aylıq xeyir gecəsi tanıtdırıldı.